həl qətirədə bu hədisi qeyd edir. Hansı kitabdan? Fi kitab-ül fəzail əşşeyx əl-fəqih əbül-fəzl Şazan İbn Cəbrail əl-Qummi tərcümə olunub ha bu kitab. Kitabı tərcümə ediblər. İnşallah, yaxşı-yaxşı qulağısa, gözəl bir hədisi oxuyuram və bu ilə də bitirirəm. Söz Kərbəlayı Həsənindir inşallah. Demək, ənəhu qalə. جاء في الخبر أن الإمام علي بن أبي طالب كان ذات يوم هو وزوجته فاطمة يأكلان تمرا في الصحراء إذا تداعبا بينهما بالكمال. في الصحراء علي عليه السلام خم فاطمة زهرة سلام الله عليها خرما يجلس خرما يجلس و aralarında iddialı söhbət düştü. Aralarında iddialı bir söhbət düştü. فقال علي عليه السلام يا فاطمة إن النبي يحبني أحسن منك يا فاطمة peygamber məni səndən çox istəyir. فقالت وعجبا خانم dedi ki əcəbdir təəccüblüdür يحبك أحسن مني وأنا سمرت فؤاده ها səni məndən çox istəyir bir halda ki mən onun bədən ürəyinin meyvəsiyəm mən onun ürəyinin meyvəsiyəm səni məndən çox istəyəcək və husnun min əhsanihi onun bir parçasıyam, yəni bir budağıyam. Və neysə ləhu və ləd qeyri, məndən başqa da övladı yoxdur. Necə yəni səni məndən çox istəyir? Fəqalə Aliyyün, ya Fatimə, inləm tüsəddiqini fəmzi bina ilə Rəsulullah Əliyyə Muhammed sallallahu aleyhi və səlləm. Allahümme səlləm Muhammed Ali Muhammed. Dedi, inanmırsansa, gedək Peyğəmbərin yanına. Görək, o səni çox istəyirsə, məni çox istəyir. Qalə fəməzə ya ilə həzrətihi fədəqəddəmət fəqalət Ya Rəsulallah, əyyuma haqqı iləyikə ən əm əli Gəldilər Peyğəmbərin yanına, dedi xanım Zəhra, ya Peyğəmbər, məni çox istəyirsən, yoxsa əlini, əleyhissalam. Qalə nəbi, əntə əhabbu və əliyyün əəzzun minkə. Sən daha sevimlisən, Əli isə daha izzətlidir, daha əzizdir mənə. Sən daha sevimlisən, Əli isə daha əzizdir. Fəqində haqqalə seyyiduna və mublana Ali ibn Əbi Talib ələm əbulləkə inni vələdi Fatimə zatutturla. Əli s. dedi ki, mən sənə demədim mi? Mən paç qadının oğluyam, yəni Fatimə bintir Əsədin oğluyam. Qalət Fatimə. Xanım dedi ki, və ənə əbnətü Xədicətül Kubra. Sən Fatimənin qızsan, mən də Xədicəyi Kubra, oğlusan, mən də Xədicəyi Kubranın oğluyam. Qalə Aliyyün, və ənə əbnü Safa. Əl-İslam dedi, mən Safanın oğluyam. Qalət Fatimə, ənə əbnətü Siddətül Müntəha. Mən də Siddətül Müntəhanın qızıyam. Burada neçə dənə yerdə xanım Fatimə-i Zəhra Peyğəmbərin qızıyam deyə cavab verəcək. Cavabı yoxdur deyənə yox ha. Yəni, mən onun bir bədəninin bir parçasıyam, ona aid nə varsa mənə də aid, onu demək istəyir. Yəni, Peyğəmbərin bədəninin bir parçası. Qalə əl-əl-əsəlam dedi, və ələ fəxrin vəra, mən məhlukatın fəxriyəm, əl-əl-əsəlam dedi. Qalət Fatimə, və ənə əbnətü, mən dənə fətədəllə və qalə min Rabbihi kəqabı qovseyli oğul əbrə. Dedi, mən kimin qızıyam bəs, yaxınlaşıb aşağı inəm və Rəbbinə iki yay uzunluğu qədər olan məsafə yaxınlaşan şəxsin qızıyam, yəni Peyğəmbərin qızıyam. Yəni demək istəyir ki, mən o qədər yaxınlaşmışam Allaha. Qalə Aliyyün, və ənə vələdül mühəssənat, mən də namuslu qadınların oğluyam. Qalət Fatimə, ənə bintus salihat və müminat, mən də salihləri, salihi, möminləri, möminəsi olan qadının qızıyam. Qulaq asırsınız? Qalə Aliyyün əleyhissalam, ənə xadimi Cəbrəil. Əl-Əslam dedi ki, Cəbrəil mən qulluqçumdur. Qalət Fatimə, o ənə xatəbəni fissəma rahil, mən də o kəsəm ki, səmada rahil mənlə söhbəyir, o mələkin adı, mələkin adıdır. Və xədəmətni əl-mələkə cilən bəğdə cil, mələklər ard-arda mənim qulluğumda deyanırlar, biri gedir, obisi gəlir, biri gedir, obisi gəlir. Qalə Aliyyün, və ənə qulittu fil məhəllin bəid əl-mürtəqa, mən əl-çatmaz yerdə dünyaya gəlmişəm. Qalət Fatimə, və ənə zubbiçdü fil təfiqin ələ və qanə milaki fissəma. Mən də o kəsəm ki, toyum çox əzəmətli yerdə olur və mənim Allah toyumu səmada yerinə yetirib. Qalə Aliyyün, ənə hamilun liva, bəli, hamilun liva, mən bayraqdaram. Qalət Fatimə, və ənə ibnətüm, mən olicə bihi ilə səma,
من ده سمايا أروج دن بزيام يعني من أروج دمشه قال علي وأنا ابن صالح المؤمنين من مؤمنين صالح شسن أغليان يعني أبو طالب أغليان قالت أنا ابنة خاتم النبيين من ده پیغمبرلرین مهرم بران بزيام قال علي وأنا الزارب على التنزيل deyir ki mən Əlisan deyir ki mən Quran üçün döyüşənəm. Qalet Fatimə və ana sahibətü təvil. Mən də o Quranın təviliyəm. O Quranın açıqlamasıyam, zəbatiniyəm. Qal Ali və ana şəcərətun təxrucu min turisini. Mən Turisinada çıxan ağacım. Qalet Fatimə və ana şəcərətu lati yu'ti kulha kulli hin. Mən də bəhrəsini həmişə verən ağacam, yəni İmam Həsən, İmam Hüseyin də təhrəsini həmişə verən ağacam. Qala Aliyyun, demək, qalət Fatimə və ənə şəcəbətül, qalət Aliyyun və ənə məsani və Qur'an-ı Həkim. Gör, nədir? Mən iki dəfə nazil olan, yəni Fatihəyəm və Quranam, mən Quranam. Qalət Fatimə və ənə ibnətün nəbiyyil kərim, mən də kərim olan Peyğəmbərimiziyəm. Qala Aliyyun və ənə nəbəul azim. من أزمتني خبرة قرآن داري براء أمي يتصارعين عن النبأ العظيم قالت فاطمة وعن ابنة الصادق الأمين من الصادق قرآن أمين شخص قزيان قال علي وأنا الحبل المتين الإسلام قد من كل الماس إبام خام فاطمة قد وأنا ابنة خير خلق أجمعين بتم مخلوقات عن خير إسلام قزيان قال علي أنا ليس الهروب قد من محاربة للأصلانيان Əleyhissalam dedi. Xanım dedi ki, ənə min, ənə mən yəqfirullah bihizzunum. Mən də o şəxsəm ki, onun vasitəsində Allah günahları bağışlayır. Mən də o şəxsəm. Qala Aliyyun, ənəl mütəsəddiq bil xatəm. Əleyhissalam dedi ki, mən axırıncı peyğəmbəri təsdiq edənəm. Xanım Fatimə dedi, mən də onun qızıyam. Qala Aliyyun, ənə seyyid bəli Haşim. Mən bəli Haşimin seyyidiyəm. Xanım dedi, ənə bnəti Muhammedin il-Mustafa. Allahumma salli ala Muhammed, ali Muhammed. Xanım dedi ki, mən mürtəza olan, razı qalınmış imamam, qulaq as. Xanım dedi ki, ənə bnəti seyyidul mürsəlin, mürsəllərin seyyidinin qızıyam. Qana Aliyyun, ənə seyyidul vəsiyyin, mən vəsilərin seyyidiyəm. Xanım dedi ki, mən də ərəblərin imamı, peyğəmbərinin qızıyam. Əleyhissalam dedi, ənə şücaul kummi, mən şücaətli pəhləvanları öldürənəm. Xanım dedi ki, ənə bnədu Əhmədun Nəbi, mən də Peyğəmbərin qızıyam. Qala Aliyyum, ənəl mubtilul əvrəq, mən qorxuları puç edənəm. Xanım dedi ki, ənə bnədu şəfiqul müşəfiq, mən də şəfaət edən şəfiq olanın qızıyam. Qala Aliyyum, ənə qəsimul cənnəti və nar, mən cənnətlə cəhənnəmi bölənəm, Əleyhissalam dedi. Mən cənnətlə cəhənnəmi bölənəm. Xanım dedi, ənə bnədi Muhammedinin muxtar. Mən də sizləmiş peyğəmbərin qızıyam. Qala Aliyyum, ənə qatilul can. Dedi, mən cinlərlə döyüşənəm, Əleyhissalam dedi. Dedi, mən cinlərlə döyüşənəm. Biri söz söhbət edəm. Cinli zəfər. Neçə min, orada cin var idi o quyunun içində. Neçə min o dünya, o bir aləmə çıxış idi də o quyu. Getdi olan hamısıyla vuruşdu, hamısını qətlə getirdi. Axırda şahları qalmışdı zəhər. Onu inanda döyüşəndə o dedi, mən İslamı qəbul edirəm və qəbul da elədim. Əl-İslam onu azad elədi. Ondan sonra Kərbəlaya da gəlmişdi. Kərbəlada İmam Hüseynə dedi, kömək edin, imam qəbul eləmədi. 74-cü ildə ölüb, bax bu 74, 1974-də. Kim Mələşi, Nəcəfi və Nəcəf üləması onun ölümünü elan eləmişdilər. Qalət Fatimə, ənə bnəti Rəsulun, dağlar dedi. Qalə Aliyyun, ənə xiyyərətür Rəhman, mən Rəhmanın seçdiyiyəm. Qalət, ənə xiyyərətür Nisvan, mən də Rəhmanın qadınlar içindən seçdiyiyəm. قال علي وانا مكلم اصحاب الرقيم قران دايسر من اصحاب كفنا صحبتي لينا قالت فاطمه انا ابنه من ارسل رحمه للمؤمنين وبهم رؤوف الرحيم من المؤمنين رحمه olarak gönderilen rauf olan kişinin kızıyım قال علي وانا الذي جعل الله نفسي نفس محمد حيث يقول في كتابه العزيز انفسنا وانفسكم من o şahsım ki senin atovun özüyüm Hansı ki Allah Quranda deyir, gətirin özünüzü, gətirək özünüzü. Xanım da cavab verir. Ənəm dəzi və nisa ənə və nisa akım. Mən də o şəxsəm ki, deyir, gətirin qadınlarınızı, gətirək qadınlarınızı.
قال علي أنا علمت شيئة القرآن. ما شيء لما القرآن أولدنا؟ قال وأنا يعتق الله من أحب من النار. من ذا كم من سبب الله متهنم من كسب أو شخص. قال علي أنا شيئتي من علمي يسترون. من أو شخص كم شيء لما من علمي يزرع. خام فاطمة دد وأنا من بحر علمي يعترف. من علمي من دنزنن سيراب ومن شخص. علمي من دنزنن سيراب ومن شخص. أنا السلام دد أنا Mən o şəxsəm ki, Allah mənim adımı öz adımdan ayırıb. Xanım da cavab verdi, elə mən o şəxsəm ki, Allah mənim adımı öz adımdan. O, Fatirdir, mən Fatimə, Allah alidir, sən Əli. Qalə Əli, ənə həyatu arifin, mən ariflərin həyatıyam. Qalət Fatimə, ənə məsbəku nəcatir rahibin, mən qurtuluş arzulayanların nicat yoluyam. Qalə Əli, ənə kənzul qına, mən ehtiyatsızlıq xəzinəsiyəm, dedi. Xanım dedi ki, ənə kəlimətül hüsna, mən Allahın ən gözəl kəlməsiyəm. Qalə Əli, və ənəl havamim. Əl-İslam dedi ki, Quranda hamim var, hamim, o müqəddə hərfləri. Mən oyam. Xanım da cavab verdi, ənə ibnətül tavasim, yəni taha, yasim, sözlər ki, yoxdur, mən də onun qızıyam. Qalə Əli, əleyhissalam, ənə bi taballah ələ adəm fi xətiyyətihi. Mən o şəxsəm ki, Allah mənə xatır Adəmin tövbəsini qəbul elədi. Əli Salam dedi. Xanım cavab verdi. Və ənə bi qəbbəl Allah tövbətə xurbə. Dikət elə. Deyir ki, Əli Salam necə demişdi? Əli Salam dedi ki, mən o şəxsəm ki, Allah mənə xatır Adəmə tövbə qismət elədi. Əli Salam belə demişdi. O da deyir ki, mən o şəxsəm ki, mənə xatır Allah Adəmin tövbəsini qəbul eləmişdi. Qala Aliyyum, ənə səfinətin Nuh, mən rəki bəhan necə? Mən Nuhun gəmisiyəm, kim bilsə necə qalacaq? Xanım cavab verdi. Və ənə uşarik ükəfid dəva. Bu iddiada mən də sənə şəlikəm. Xanım Zəhra cavab verir. Qala Aliyyum, və ənə tufanuhu. Ənəlisəm deyir ki, mən Nuhun tufanıyam. Xanım cavab verir. Və ənə sorbatuhu, mən də o tufanın gücüyəm. Qala Aliyyum, və ənə nəsibul mürsəl bihibdihi. Mən Nuhu qormaqdan ötürü Allahın göndərdiyi xəfi küləy mənəm. Əli Salam deyir. Qalət Fatimə, və ənə minni ənharul ma, vəl-ləbən, vəl-xəmir, vəl-əsəl fil-cinan. Mən də o şəxsəm ki, cənnətdəki sular, süt, ondan sonra xəmir, bal mənləndir. Qalə Ali, və ənə tur. Qalə Fatimə, və ənə kitabın məstur. Əli Salam dedi, mən turam, xanım dedi, mən də yazılmış kitabam. Qalə Ali gül, və ənə rəbbul mənşur. Demək, mən açıq səhifəyəm, Quranda ayədə bu. Qalət Fatimə, və ənə beytül məmur. Mən də beytül məmuram. Yoruldu zəhər? Az qalır. Xeyr. Əli? Hələ tez-tez danışıram. Allah dəyək. Nə salavat dənə? Allahümme səlli ələ Muhammed Ali Muhammed. Yorulan mənim, siz yoxsun. Deyil, mən açıq səhifəyəm. Xanım da bölür ki, mən də Beytül Məmuram. Beytül Məmur nədir? Göydə ya dördüncü, ya yedinci təbəqədə. Bir dənə Kəbə var. Kəbə Beytül Məmur. Əsir. Mələklər onun başına təvaf edir. Xanım deyir, mən də Beytül Məmuram. Qalə Aliyyum, ənə səqf-ül mərfuq ucalmış tabanam. Qalət Fatimə, və ənə bəxr-ül məhsur alovlanan dənizdə mənəm. Qalə Aliyyum, və ənə elmi, elmün nəbiyyir. Mənim elmim peyğəmbərlərin elmidir. Xanım cavab verir. Və ənə İbnətü Seyyidül Mürsəlin, Mürsəllərin Seyyidinin qızıyam, əvvədən axıra. Qalə Aliyyum, və ənəl bi'r vəl qəsr vəl məşid. Mən dərin quyu və ucaldılmış qalayam. Xanım cavab verir. Ənəl minni Şəbbər və Şübeyr. Mən o kəsəm ki, Şəbbər və Şübeyr mənlərdir. Kim Şəbbər Şübeyr? Qumam Həzəm və İmansın. Qalə Aliyyum, və ənə bə'dər Rəsul xeyrul bəliyyə. Peyğəmbərdən sonra İnsanların ən üstünü mənə. Və qalət Fatimə, ənəl bir rəhsü zəkiyyə. Mən də ən pak məsum olan şəxsəm. Fə ində ha qalən nəbi, la tükəllirdə əliyyə, fə ində huzur burha. Bu vaxtı Peyğəmbər dedi ki, ya Fatimə, dayı bəsli danışma, əlinin çox dəlilləri var. Hanım Fatimə Zəhra davam edir. Qalət Fatimə, və ənəbünətü mən unzilə əliyyir Qur'an. Mən o şəxsəm ki, Qur'an ona nazil olur. Qalə əliyyün, ənəl bətinun əsl Batılı pisliklərdən təmizlənmişəm mən. Qalət Fatimə, ənəl kovqabı rəzi, yəlmə, mən də ən parlaq ulduzam. Qalən nəbi, fəhəvə şəfaəti yövməl qiyamə. Peyğəmbərdir,
kızı bu kıyamet gününün şafiidir, şefaat edenidir. Qalet ve ana hatun yevmül kıyame. Ben de kıyamet gününün hatunuyam. Şimdi ben mehşere dahil olanda dava kılgın yanacak. Sonra qalet Fatime Resulillah. Sonra hanım Fatime peygambere deyiz. La tuhamili ibni emmike. Emin oğlunun tarafını saklama. Ve da'ani ve iyyah. İkimizin söhbətinə yani icazə ver, davam edeyim. Qali Ali gün, ya Fatime, ənə min Muhammed, usbətuhu və nuhbətuhu. Mən sənin atınlanam, onun seçilmişi köməkçisiyəm. O, deyirsən onun köməkçisiyəm, onun ondansan, ənə ləhmuhu və dəmuhu, mən onu ətiyəm, qamiyəm. Xanım Zəhra deyir. Qali Ali gün, ənə suhuf, mən səhifələrəm. Qalət Fatime, və ənə şərf. Beşeref de mene. Kale Aliyyun ve ene veliyyü zulfa men melek albaranların velisiyem. Kalet Fatime ve ene l-khamsa el-husna men ismet ve güzelliyem. Kale Aliyyun ve ene nurul vera men bütün varlıkların nuriyem. Kale Fatime ene Fatime-tü Zahra. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ve indaha kale nebili Fatime. Bu zaman Peygamber Hazreti Fatime'ye dedi, ya Fatime, umi ve kabbeli re'se ibni emmik. Fatime canında dur ayağa dur. Elvin başından öp. Fahaza Cebrail ve Mikail ve İsrafil ve Azrail me'a erba Allah minel melaike yahamun ile aliyyin. Bu da evet buradadır. Mikail, İsrafil, Azrail ve 4000 melek gelir ve Ali'nin tarafından yanırlar. Fahaza ahi Rahil. Rahil ki var sana hizmet edeyen melek, o da gelip onun yanında. O Derdail de gelir. Me'a erba Allah minel melaike yanzurune bi a'yunihim. 4000 de melek size bakırlar bayağıdan ki bu söhbetin ahırın olacak. Kale. Ve kâmet Fatime Zahra salamun vahe aleyha kalkır ayağa. Ve kabbelet re'sel imam Ali ibn-i Ebi Talib. Ali aleyhisselamın başından öpür. Ve kabbele emirul mu'minin min yediha. Ali aleyhisselamın elinden öpür. Ve kâlet ya Ebel Hasan. Hanım Zahra imam Ali'ye deyir. Deyir bi hakki Resulillah mu'zileten ilallah. Sen al görem Allah'ın Resulüne, seninle değiştiğime göre beni üzüldü bil. Ve Allah'a hatır ve Peygamber'e hatır. Kale fe vehebehel imam. İmam onun üzerinden keçir. Şimdi de bir yazı biletti. Ve kabbelet yedi ebiha ve gedir öz atasının elinden öpür. Biz çok saadetli günün gecesinde kararlaşmışık. Ve bu gece hususi gecelerdendir. İmam Gökrem sabah doğruç tutanlarımız yergin olar. Dedik gelmesin imam zaman alanı dua eləmək heç yattan çatmıyor. Arzu edirəm, ümid edirəm. Şimdi inşallah bu gecə ağamız sevinir. İnşallah yüzü gülür. İnşallah qəlbi sevinir. Ən azından siz möminləri onun anasının mövluduna yığışdığınıza görə onun qəlbi sevinir. Düzdür, bu biraz mahal bir məsələdir. Çünki imam zaman ağa buyurur ki, biz matəmdəyik, xanım Fatime Zəhra dünyasını dəyişəndən biz matəmdəyik, anası üçündür. Deyir, o dünyasını dəyişəndən biz matəmdəyik, Qədir Xum gecəsi İmam Zaman ağanın qulluğuna müşərrəf olurlar və İmam Zaman ağaya görürlər ki, yenə ən böyük bayramda yenə də ağlayır. Deyirlər ki, niyə ağlayırsan İmam Zaman ağaya? Deyir ki, biz yastan çıxmamışıq. Fatime Zəhra salamullah əleyhanın yasındayıq, hələ də o yastayıq, o əzəmətli zülmün, o uzma məzlumiyyəti. Ama ümid edirik, inşallah mövlüdür ki dünyanın her yerinde, şiirler ki dünyanın her yerinde bu mövlüdü kesildirlər, bu mövlüdün kesilməsi için iş görürlər, çalışırlar, canfəşanlıq edirlər, ora bura qaçırlar. Xülasə bu kəlam imamımızın inşallah ürəyini sevindirir. Ən uzun qəm onun qəmidir, ən uzun müsibət onun müsibətidir. İnşallah bir gün o olsun ki, o bitsin inşallah, tamamilə nəfəsiz. Heç kim yerindən durmasın. Oturduğumuz formada, necə oturmuş senetiyle Kərbəlayı Həsən inşallah təşəbbüb edeyim.